Salam hörmətli qanazl əzizlərimiz. Bu günlə məsim Masazı qəsəbəsində. Masazı qəsəbəyə dindiyinizdə, Masazı qəsəbə girişinə yaxın 569 nömrə marshrut xəttinə yaxınlığında iki mərtəbəli, iki ailə yararlı evimizi də mən sizə tanış edirəm. Evimiz kiraya şəraitdə onu xatırladımsa, yuxarıda 3 də otaqdır, aşağıda da yəni əlavə də 3 də otaq ə, düzəldə bilərsiniz, hündürlüyü 3 metrdə onu xatırladım sizə. Burada həyət yanı yəni sahəsi gördüyünüz rahatın həyətinə bax. 2 dənə rahat maşın daxil olur. Suşotskidir, Qaşotskidir, e, mərkəz konsistemidir, İşıq e, Suşotskidir. Bular hamısı tam qaydasında yerindədir. Birinci növbədə evimizin altın əməz taşına baxın. Burada bax balaca bir belə bir kirpi də var. Evimizin altın əməz taşıdır. Burada da istəyə görə bax belə bir 3 metr hündürlüyündədir. Pəncərəsi mövcuddur. Divardan məsafəsi yetərincə var. Burda hissəyə görə bir dən otaq var burdan soluduz. Cazvəsi bir otaq da yuxarıdakı bax belə üzədə belə bir böyük bir otaq, yataq, qonaq e, otağı da bilərsiz. Burda isə sol tərəfdə gəldə əlavə olaraq bir dən bax belə bir yataq otağıdır. Burada da pəncərəsi mövcuddur. Hasardan məsafəsi yetərincə var. Burası isə burda yenə də sanuzenin altından burdan yenə də sanitar qovşağı, burda isə yenə mətbəx da bilərsiz. Yəni alınsan öz sənasıdır. Burda kəmərlini də görürsünüz. Bax bir baş evin kəmərləri də 40x20-yə kəmərlidir. 40 İndi isə məs evimizə ça tanıtdım. Kanalımıza abunə olmağı video bənim unutmayın. Yeni satışa çıxan evlərin birinci nömrə budur. Siz tanış ola biləsiz. İnşallah ev olmayan insanlara Allah Taala belə gözəl evlər cimət etsin. Xatırladım ki tam yaşayış olan bir evdir. və ərazidir. Burda isə su çənidir. Bütün e, ümtkada bu evimizin içində qazlı hidroforu var. Evimiz demək əşyalar satdı, evlə müəyyən şeylər çıxacaq. İndi yerəni dəyərlər oynadım. Məs tanış edəcəm. Evimizin fasadı e, Ağlat özünə tərcovka emüsiya də onu xatırladım sizə. Bax belə bir gözəllikdə fasad görünüşü var. Pletyanlar 15 daşdır. Yəni 15 daş aşağı, 15 daş yuxarıdır. İndi isə evimizi sizə mən tanış edirəm. Evimiz yuxarı mərtəbə üç otaqdan ibarətdir. Sağda mətbəxdir, sanuzeldir, yataq otağı ikinci yataq od və üçüncü ə, qonaq otağıdır. 1-ci növbədə mənisi qonaq otağına tanış edim. Bax belə bir qonaq otaq. Evimiz xatırladım ki, əşyaları satılır. Evdən sadəcə 3 dənə əşya çıxacaq. Bu gördüyünüz divan, televizor, bir də paltaryan maşın çıxacaq. Bir də ə, bax bu televizorumuz çıxacaq, paltaryan maşın. Evdə kombi sistem çəkib, düz kombi sistemi qoşmayıblar. Burada bax belə bir gözəl bir İran peçi qoyublar. Yəni qaz qanad çətindən. Optik internet kimi var hamısı qaydasındadır. Pəncərəyə birbaşa ösəhdinə bax pərdələr gördüyünüz bu stol stolu hamısı qalacaq. İndi isə digər yataq otaqları ilə məs tanış edim. Burda sağ tərəfdə isə evimizin mətbəxidir. Bax bu gördüyünüz mətbəx mebellərindən görürsüzsə burda hamısı evimizin çınağazı, xalazenikdə stol üstü, stoludur. Bu mətbəx mebelidir. Pəncərədə gördüyünüz müşəbəkə pəncərədir. Burda kondisioner də mövcuddur. İşlək vəziyyətdədir. Sol tərəfdə isə Bir yataq otağı da, bax, belə bir gözəl bir yataq otağıdır. Bu yataq otağında gördüyünüz bütün bu mebellər hamısı evimizin içində qalacaq, onu da xatırladım sizə. Pəncərəsinin qarşısını kəsən bir maneə yoxdur. Bu taxta gördüyünüz taxta qalacaq evdə. Burada sonuncu, ikinci mərtəbədə yerləşən üçüncü otağa da mən salış edəm. Belə bir gözəl yataq otağıdır, uşaqlar üçün nəzərdə tutmuş yataq otağıdır. Pəncərəsinin də qarşısını kəsən bir maneə yoxdur, onu da xatırladım sizə. Üzü buzdu deyorsada bilmirəm. Qaranlıq vaxtdır evimiz təcil olaraq satılır. Onu xatırladım. Sənədləri qaydasındadır. Bir başlanaraq qeyd edəli alıq-satqıdır. Döşəməsi laminat döşəmədir və burdan sonunda məhz səhnə ilə tanış edim. Belə bir gözəldir. Sanuz mövcuddur burada. Evimiz bir də xatırladım, yaşayışlı evdir. Evimizin qiyməti xatırladım ki 55 min manatdadır. Yəni steydio aşağıda qalıb, steydio aşağıda götürülə bilər. Yəni alıcının istəndən asılıdır. Ətraflı məlumat üçün zəhm vura bilərsiniz. Kanalımıza abunə olmağı, video bəyənməyi unutmayın ki, yeni satışa çıxana bilərlərlə birinci növbədə siz tanış ola biləsiniz.